Son günlər marketlərdə, xüsusən də iri alış-veriş mərkəzlərində şəkər tozu qeybə çəkilib. Alıcılar iddia edirlər ki, şəkər tozu almaq üçün mağazalara üst tutduqda boş rəflərlə qarşılaşırlar. Həqiqətdə vəziyyət necədir? Şəkər tozunda qıtlıq var mı? Varsa səbəblər nədir? Əməkdaşımız Nərgiz Elman qızı araşdırıb. Hərdən olur. Burada bilmirəm, başqa mağazində olur. Olur. Bilmirsin sən? Gəlirəm, yoxdur, deyil, birazdan gələcək. Vallahi, haçan lazım olub, almışım. Bir dünən burada yox, başqa yaxınlıqda biraz olmadı, sonra uşa oldu. Biz də başqa markete, iki markete gedirəm, ikisində də var. Məsəl üçün, neçə vaxtı burada yox idi, sonra dünən gördüm ki, var, Pesok da var, Qənd də var. Bir iki markete getmişəm, olmayıb, dünən getdim, işatçılardan aldım. Paytaxt ərazisində müxtəlif ünvanlarda yerləşən bir çox kiçik və böyük marketdə olduq. Bəziləri kifayət qədər şəkər tozu ehtiyatımız var desə də, müsahibə vermək istəməyən bəzi market əməkdaşları şifahi olaraq bu məsələdə problem yaşadıqlarını etiraf etdilər. Qıtlığın səbəbinə gəlincə, bununla bağlı konkret cavab ala bilmədik. İlin əvvəlində 400 min ton şəkər ehtiyatının olduğunu deyən ekspertlərin fikrincə, bu, ölkə əhalisinin illik tələbatından 35% çoxdur. Yerli istehsalı da nəzərə alsaq, kifayət qədər şəkər ehtiyatının olduğu hesab edilir. Bu baxımdan mövcud vəziyyət mövsümlə əlaqələndirilir. Hər il yay dövründə müəyyən məhsulların emalı üçün, yəni cemlərdir və s. bu kimi məhsulların emalı üçün əlverişli şərait yaradır və belə olduğu təqdirdə tələb kəskin şəkildə birdən-birə artır və bu da müəyyən mənada istehsal və təchizat zəncirində gecikmələrə gətirib çıxardır və bu gecikmələr də dolayısıyla mağazalarda bəzi hallarda şəkər tozunun olmaması halı ilə və yaxud da ki, şəkər tələbinə imtina halları ilə müşahidə olunur. Ekspert Eldəniz Əmirovsa əksinə, marketlərdə şəkər tozunun azlığının subyektiv səbəblərdən asılı olduğunu deyir. Şəkər tozunun yenidən qiymətinin qalxacağını düşünən təsərrüfat subyektləri müəyyən qədər süni qiymət artımına yol vermək, eyni zamanda ehtiyatları daha az istifadə etməklə qiymətlərin qalxacağı təqdirdə yenidən bazara çıxarılacağını düşünürlər. Buna görə düşünürəm ki, sadəcə olaraq hazırki vəziyyətdə mütləq şəkildə belə təsərrüfat subyektlərinin nəzarəti son dərəcə gücləndirməyə ehtiyac vardır. Həm nəzarətin necə olunduğunu, həm də istehsalda çətinliyin olub-olmadığını öyrənmək üçün dövlət qurumlarına müraciət etdik. Kənd Təsərrüfatı Nazirliyindən məsələnin onların səlahiyyətində olmadığı bildirildi. Antinisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətindən isə deyildi ki, quruma bununla bağlı hər hansı şikayət daxil olmayıb. Nərgiz Elmanqızı, Namiq Abdullayev, ARB Xəbər.